Salam Gəncərl. Bu videoda Magistratura 2008 qəbul imtahanına düşmüş Məntiq fənninə aid sual nümunələrin izahına qaldığımız yerdən davam edirik. Ekranda gördüyünüz 22 nömrəli test tapşırığı mətnin məntiqi təhlilünə aiddir. Gəlin ilk öncə məsələni oxuyaq. Görsəldə 4 bağban A, C və R və N görüşüblər. Onlar öz aralarında gül və gülləri toxum nümunələrini bir-birinə verdirirlər. Nəticədə onların bir-hər birinin həmkarlarının birinin gülləri, digərinin isə toxumları düşüb, ayə düşən toxumlar öz günlərinin R-yə verən bağbanındır. Bu zaman R-nin toxumları o bağban düşüb ki, həm də A-nın güllərini götürüb N-yə S-in gülləri düşüb, kimin gülləri və toxumları S-ə düşüb. Bu daha öncə elədiyimiz 2008-dən önə 21-ci sual nümunəsindən eyni məntiqdə həll olunur. Burada baxın yazırıq A A C R N Dostan bağbanınız var, ondan adlarını qeyd edəyirik. Burda da qeyd eləyəcəyik. Dostana bağban bir-birləri ilə gül və toxumlarını dəyiş-toxu ediblər. Yəni barter ediblər, belə deyək. Baxın, A öz A özün özünə verə bilmir. S özü özünə verə bilmir. R özü özünə verə bilmir. N özü özünə verə bilmir. Hər bir bağban fərqli bir bağbana gülünü verib, fərqli bir bağbana da toxumunu verib. İndi gəlin məsələni daha dərindən analiz edək, cavabı tapaq. Baxın, qeyd elədiyim, işarə elədiyim ki, bu isə Ə, sahibləri, ən sonuncu sahibləri göstərəcək sahib. Hətta yazım sonuncu. Yəni kimə verilibsə onu göstərir, sonuncu sahib. Kim hal-hazırda kimdədir? Cari sahibdir yaza bilərdi. Nə isə çox ə, söhbəti uzatmayım. Cari sahib yazım. Yəni hal-hazırda gül kimdədir? Ə, onu göstərir. Nə S-in gülləri düşüb. Aha. Demə, n sonuncu cari sahibdir. S-in gülləri düşübsə, n ilə s-in kəsişməsinə gü yazıram. Ancaq baxın, burada önəmli qeyd etməyiniz önəmlidir ki, yəni hansı hal hazırda sahibdir, kimə verildilər. Kimə verildiyi yuxarı sütunda bu işarə etdiyim yerdə qeyd edirik. Aha. Bu zaman bir cümlə əvvəli oxuyuram. R-nin toxumları o bağbanı düşüb ki, həm də A-nın güllərini götürüb. Aha, deməli R-nin toxumları, bir də A-nın gülləri eyni bağbanı düşüb. Bu deməyi A da ola bilməz, R də ola bilməz. Çünki R özü özünə toxum niyə versin ki? Didi axı, e, məsəlinin əvvəlindəki başqa birinə verilir. R-nin toxumları və A-nın gülləri kimə verilə bilər? Ya S qaldı, ya da N. Bu ikisindən birinə veriləcək. Am biz bayaqlar dedik ki, S-in toxumları N-ə verilmişdi. Yəni N-də S-in daha doğrusu S-in gülləri N-ə verilmişdi. N-də artıq S-in gülləri var. Demək ki, bizdə ancaq S, -s qalır ki, R-nin toxumları və A-nın gülləri ancaq S-ə verilə bilər. Hər ikisi bir, birgə verildiyi üçün. R-nin kəsişməsinə C yazıram, A-nın kəsişməsinə G yazıram. Aha, tapdıq bunu da. Artıq ə, bizdən sonra şey ki, kimin gülləri və toxumları əsə düşüb? Sual buydu. Biz tapdıq ki, əsə düşən A-nın gülləridir, R-nin də toxumlarıdır. C variantı. Doğru cavab variantını tapdıq, C. Ancaq biraz da məsələni analiz etmək istəyiriksə, ə, daha da dərindənə getmək istəyiriksə gedə bilərik. Burada bir cümləmiz daha var. A yəşəntoxumlar öz güllərini R-yə verən bağvanda. Demək, aha. A-ya kimin toxumu düşübsə, həmin bağban güllərini R-yə verib. Bu demək ki, yenə A ola bilməz, R verə R ola bilməz. Ə Demək, daha doğrusu necə deyir? ə digərinin nisətini. A-ya düşən toxumlar öz güllərini R-yə verən bağvandır. Aha. Tapırıq ki, R-yə kim güllərini verə bilər? R-yə güllərini, baxın, burda baxanda görürük ki, A güllərini verib, S-ə S güllərini verib, G-yə, e, N-ə. Baxın, N-ə verib. Burda R də özünə gül verə bilməz, ancaq ola bilər ki, N versin üünürəyə. Çünki, e, yəni başqa bir variant ola bilmir. E, biz burada bir dənə qaldıq ki, R-nin gülləri kimə verilib? O da baxırıq görürük ki, A-ya heç kimin, baxın, gülləri verilmiyib. Demək R də güllərini A-ya verib. Bu cür tapmış oluruq. Həmçinin e, bu cümlədə necə deyirdi? E, A yet şan toxumlar öz güllərini R-yə verən bağbanındır. Öz güllərinin R-yə verən N olduğuna görə A-ya da N toxumlarını verib. Həmin cümlədən tapmış olduq. Ancaq ə, S və A-nın toxumları kimə verilib, onu tapa bilmirik. Biri R-yə verib, biri də N-ə verib. Ancaq ayıra bilmirik çünki əlavə heç bir məlumat verilmir. Keçək növbəti məsələyə. Ekranda gördüyümüz 20 rəmli test nümunəsi 4 rəqəmli ədədin rəqəmlərinin hasilidir, 945-ə bərabərdir. Bu ədəd həmin rəqəmlərin həmin rəqəmlərdən ibarət olan ədədlərin ən minimum olanıdır. Onun birinci rəqəmini müəyyən edirik. Aha. Demək dörd rəqəmli bir ədədimiz var. Bu ədədin rəqəmlərini bir-birinə vurublar 945 alınıb. və bu həmin ədəd, bu ədəd ən minimum olandır rəqəmlərdən düzəlib. Onu tapacayıq, birinci rəqəmli də daha doğrusu tapacayıq. Bunun üçün ilk öncə 945-i sadə vuruqlarına ayıraq. 315 3. Bu aşağı sınıflarda yaygın ki her birimizin yadında olar. 35 7 Aha. Daha doğrusu 7 5'ler yadından çıktı. 5 kaldı. 35 7 Aha. Hazırdı. Baxın. şimdi biz burada ilk rəqəmi bizden götürərsiz 1, Ancaq bir mümkün deyil. Baxın, burada sonuncu rəqəm hansı maksimum ola bilər? 3-ü vuran da 3-ə 9 eləyir. Baxın, bura 9 ola bilər. Demə, 2 dənə vuruluğu çəkdim, 3-ün 2-i 9. Ən maksimumunu yazdım əslində. Sonra maksimum 7 ola bilər. 7-ni 3-ə qura bilmərəm, yəni çünki bir rəqəm alınmır, 11 alınır, rəqəm deyil, ədəddir. Sonra digər ədəd 5 olacaq. Ondan dərincə 3 olacaq. Yəni 1-in olması mümkün deyil. Ona görə bu girməsələlərdə çaşmamalı lazımdır. Məsələni analiz edib ondan sonra cavabı qeyd etmək lazımdır. Doğru cavab variantı A oldu. Çünki əgər hasil 4 rəqəmli ədədin hasili rəqəmləri hasili 945-ə bərabərdirsə ilk birinci rəqəminin ə ən minimum olanı 3 ola bilər yəni. 1 ola bilməz, qəti. 24 nömrəli test sualında baxaq. Qanun uyğunluğunu müəyyən edin və sual əvəzinə uyğun olan variantı silin. Seçin daha doğrudur. Silin nə idi? Demək, ilk rəqəmimiz 9dur. 9-dan 3-ü çıxırırıq. 6 oldu. Aha bu çox 3 6 eləyir 6 vur 3 vur 3 18-dir 18 18 üstə gəl 3 21 eləyir 21 böl 3 7 eləyir yəni səhv etdim 21 böl 3 7 eləyir indi təkrarən davam edir, artçılıq. 7-dən 3-ü çıxırıq, 4 eləyir. Yəni burdakı ədədləri arasında qanun uyğunluğunu yazıram. 4-ə 3 vururuq, 12 eləyir. Demək, çıx 3, vur 3, ondan sonra üstə gəl 3 gəlirdi. Baxın burdan tapdığımız ilk əməllərdən sırayla deyirəm. İlk öncə çıxdıq 3-ü, sonra vurduq 2-yə, sonra üstünə gəldik 3, sonra böl 3, sonra təkrarən Çıxıç oldu, vuruç oldu. Vurmadan sonra toplama əməli idi. 12-nin üzərinə 3 gəldik, elədi 15. Doğru cavab variantı 15-dir, E variantı. E variantı. Dostlar, burada bizim digər sosial mediadan hesablarımızın adları yazılıb. Zəhmət olmasa, bizi digər sosial media hesablarımızdan da izləyin, YouTube-a abunə olmamısınızsa Həmen abunə olun, növbə videolarımızı bəyənməyi unutmayın. Xüsusilə Telegram kanalımız çox aktiv istifadə olunur. Ona qoşulmağınızı məsləhət görürük. Orada sizə çox faydalı çox faydalı dərs vəsayitləri, imtahan vəsayitləri, kitablar vəs-əyra, kvizlər, sınaqlar tapa bilərsiniz. Həmçinin YouTube kanalından videolarımızı bəyənməyi, çoxlu yorumlar yazmağı, suallar verməyi unutmayın. Çekinmeyin, hər bir sualınızı aşağıda şərhlər hissəsində verə bilərsiniz. Sağ olun, sağlıq qalın. Gələn videolarda görüşənə qədər.